Hər vaxtınız xeyir olsun. Yeni bir programla sizin xidmətinizə gəlmişik. Günləri İranda baş verir. İranda Xameneyinin danışığı, Xameneyinin sərsəmləməyi və Qalibafın mövzusu ki, parlamanda danışıb və bəzi mütənaqız sözlər deyibdi. Və həmçinin Şahın oğlunun İsrailə getməyi, bunun arxasında nələr var və nə üçün gedibdi? Aya, həqiqətən dünya icması bunu dəstəkləyirmi? Ya yoxsa bunu əllərində bir xoxan kimi tutub və milləti qorxuzmaq istəyirlər? Hər halda bunu Cənab Ağayı Düşdür Yahyayı əzərdən bu məsələni müzakirə edəcəyik. Hər halda Ay Düşdür Yahyayını siz qəşək tanıyırsınız, dəfələrlə bizim proqramımızda iştirak edib və biz onu yaxından siz tanıyırsınız, amma bəzi dostlarımızı ki tanımırlar, ona deyə müxtəsər olaraq elə istəyirəm deyəm ki, bizim tarixçimiz, elimizin, dilimizin axsaqqalı, biriya bir şəxsiyyətdir ki, illər boyudur ki, Azərbaycanın milli hərəkətinin xidmətindədir. Və iqtisad, tarix üzrə kitabları var, nəşr olunubdur və bu sahədə sahib nəzərdilər. Və Türkiyə universitetlərində iqtisad üzrə müəllim olubdu və orada dərs deyibdi. Əlbəttə, biz ustad danışqa deyirik, müəllim. Bu, Azərbaycanda mütədahildir ki, deyərlər müəllim. Ona görə elə ustad danışqa da deyirlər müəllim. Onun üçün biz, əgər müəllim dedimsə, fikrim o deyil ki, ayı düşdürün şəxsiyyətini aşağı gətirək. Bəlkə ayı düşdürün şəxsiyyəti çox-çox böyükdür və çox-çox bizim nəzərimizdən o zirvələrdədir, bizim ürəkimizdə xüsusi yeri vardır, elimizin, dilimizin axsaqqalı və həmişə sadiqanə bu hərəkətin xidmətində olub. Ay düşdür, xoş gəlibsən, lütf eləyibsən ki, həməşəki kimi bizim dəvətimizi qəbul eləyibsiniz. Buyurun, ta keçək qonumuza. Çox sağ olun, Cənab Süleyman. Əslində, bizim için, benim için iftihardır ki, öz həmvətənlərimlə, öz dildaşlarımlə, öz dilimizdə, öz kültürümüzü paylaşaq. Bu bizim için büyük bir iftihardır və teşekkür edirəm sizdən ki, belə bir fırsat mənə verirsiniz. Şey deyə biləm, öz vətəndaşlarımlə, dilimiz, dildaşlarımlə bəzi mövzuları, hani ortaqlaşa danışaq, ortaqlaşa üzərində duraq və mutlaka həm dostlarımdan, həm sizdən və həm televizyondan təşəkkür edirəm. Sağ olun, var olun. Bizim borcumuzdur. Həmişə sizin xidmətinizdə olaq, amma və sizdən də öyrənək. Hər halda İranda gedən məsələlər, Xameneyinin danışıqları, Qeybeqoğlu, sərsəmləmələri, əlbəttə danışıq deyəndə çox belə gülünc gəlir adamın nəzərinə. Çünki bir adam ki, sözünün başınla ayağın bir-birinə toparlamadı, ondan sonra bir ondan fikir ortaya qoymadı, elə ona deyərlər sərsəmləmə. Siz necə düşünürsünüz, ay düşdür? Niyə belə eləyir? Niyə belə danışır? Məxsusən bu məktəblərdə bu ələnən bu hicab məsələsi bir problem olubdur. Hicab məsələsi. Xahiş edirəm bu haqlarda bizim millətimizə, xalqımıza. Əlbəttə mənə çoxlu mesajlar gəlibdir. Qoy bunu da sizin xidmətinizə çatdırım ki, bizim tamaşaçılarımızın çoxları sizdən səmimanə təşəkkür ediblər ki, ay düşdür, həqiqətən çox gözəl analizlər verir və çox gözəl bilgilər. O, onların tərəfindən sizə təşəkkürümü çatdırmalıyam və öz minnətdarlığımızı bildirməliyik. Buyurun. Mən də onlardan təşəkkür edirəm. Ümid varam ki,
Bir dəfə bərabər eləyə bilək ki, yaxşı program qabağa qalaq. Cənab Süleymani, keçən ilin Şəhrivər ayında bu tərəfə hər şey birdən-birə dəyişməyə başladı. Tabii ki, bu öz başına olmayıb. Yəni, bunun iqtisadi nədənləri var, ictimai nədənləri var. Bəzi-bəzi hadisələr, bilirsiniz, 44 ildə toplanan hadisələr yavaş-yavaş özünü göstərməyə başladı. Amma bir bahanə də ortaya çıxdı və o bahanə işte Məhsinin, Zadın, xanım Məhsanın ölümü idi. Xanım Məhsanın öldürülməsi, hani deyərlər, bardağı daşırdı. Su artıq bardaqdan daşmağa başladı və millət ayağa qalxdı. Tabii ki, bu ayağa qalxmanın, dedim, arxasında iqtisadi nədənlər var, yoxsulluq var, fəlakət var, bir sürü məsələlər bunun arxasında gizlənmişdi. Onun Məhsa xanımın öldürülməsi ilə bu məsələlər ortaya çıxdı və 25 Şəhrivər 1401-dən etibarən hər şey dəyişdi. Yəni, bəlkə rejim heç təsəvvür edəmirdi. Nə Xameneyi, nə ona bağlı olan güclər, nə onun hani bilirsiniz ki, müvazinlə 2 dənə əmniyyəti nirular var. Sipahın özünün əmniyyəti nirusu var, Rizat Keşvərin var, Salomanın var, bu var, o var. Bir sürü bunlar belə qafilgir oldular fasiyası. Yəni, birdən-birə baxdılar ki, nə olur, elə bir ki, bəzi işlər olur ki, bizim kontrolumuzun eşiğindədir. Məhsadan sonra yavaş-yavaş şeylər ortaya çıxdı ki, Süleymanı inanamırdılar. Birdən-birə xanımlar, hətta balaca şəhərlərdə belə, kiçik yerlərdə belə Rusəli dediğimiz o baş örtülərini götürdülər başlarından. Və təəccüb edir ki, məktəblərdə Xameneyinin, Xumeyninin əksin aşağı indirdilər və üstündə rejid etməyə başladılar. Qız uşaqları, balaca uşaqlar, onların siyasətlə ilgisi var, amma sanki gizlənmiş bir xuşunətləri varmış bu rejimə qarşı. Ya indi evdə ola bilər, ya dostlarından ola bilər, ya özləri bu təhlil edirlər. Axı bir də dedim, Xameneyinin, Xumeyninin əksinin yerə atıb üstündən rejə geçmək, yəni bir zadı görsədim. Yəni sanki onların... Hayır, ben sizə bir gülməli bir söz deyim, sözü kəsirəm çox. Mən bir dənə 12 yaşında bir qızım vardı. Mən deyirəm ki, sən bilirsən haralısan, deyir ki, haralıyam, deyirəm ki, İranlı. İranlı? Yox, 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 mən İranlı olmuram. Sizə bilə bulam. Bavar edin ha. Deyirəm ki, niyə? Nə olubdu? Deyir, mən İran haqqında təhqiq eləmişim. Deyirəm, harada təhqiq edibsən? Sən hansı universitetə gedibsən? Deyir, internetdə bulmuşam, təhqiq eləmişəm. Orada adamı zat edirlər, şallaq vururlar. Adamı öldürürlər. Bax, 12 yaşında bir dənə qız Amerikada oturub internetdən vurur, deyir ki, zat nədir? Mən bu hökuməti istəmərəm. Heç vaxt istəmərəm. Hətta deyir ki, sən orada əmin vardı ondan sonra sənin. Orada qohumlarım var, bibim var, ondan sonra qohumu qəbilim var. Deyir, çox istəyirəm ki, bibim qohumlarımızı görəm. Amma mən bir hökumət ki, adam öldürür, onun hökumətini qəbul edib gedərmərəm. İnanın, bunu sidaqətlə deyirəm. Bəllidir. Çünki, ay Süleymani, hələ o, əgər bilsə ki, vururlar qızlarımızı, uşaqlarımızı kör edirlər. Bəqən onu da deyir. Ay düşdür, internetdə hər cür xəbərləri, İranın, Azərbaycanın xəbərləri zad edir. Hələ bu son zamanlarda bilirsiniz ki, bir xadın ki, milləti göz dağı versinlər, milləti qorxusunlar. Qubbə-i qəzayı təslim tutub ki, bəzi edamları yine gətirsin küçə başına. Yine xiyabanlarda edam olursun. Yəni, bu bilirsiniz ki, camədə xuşunətin nə qədər xuşunəti neynər? Mesela pərvərdilər xuşunəti. Amadələr, uşaq, böyük, bütün camədə xuşunəti yayar. Və bu da böyük bir fərqətə səbəb olur. Elə bunun 401-ün dedim Şəhrivər ayından bu tərəfə
camiada istenmeyen yani təəccüb edən bir hadiseler ortaya çıxdı ki biz təəccüb eləmirdik, biz bunu gözləyirdik. Bəllidir ki bu cami belə qabağa getməz, mümkün deyil. İqtisadi vəziyyət xarabdır. Bu ictimai vəziyyət xarabdır. Vurmanla, dövmanla besavad bir adamı gətirib ki mən bunu istəyirəm. Bunu rəis cümhur edəmək. Və ya axı bir ildə Ayşə Süleyman bir iki dənə üç dənə mən işarə edim ondan sonra həmən geçim sizin sualınıza. Bilmək bir il içərisində %70 üzərinə bəzi mallarda bəzi %100-ün üstündə təvərrüm var. Enflasiya dediğimiz o hadisə var. İlk kəs neçə illərdir ki Vesla tərazi zat deyər, tərazi mali deyər ildə olacaq varidat sadırat arasında İran üçün petrol məmləkətidir. Umumən sadıratı varidatından bir az çox olardı. Sadıratı varidatından az olmazdı. Çünki neft satır. Petrokimi şeyler satır. Neft satır. Qaz filan bəhman. Bu il 1401-ci ildə ilk kəs bu tərazi bazarqanı dediğim bu hadisə mənfi verdi. Yəni neçə milyard dolar sadırat varidatdan azdır. Varidat daha çoxdur. Və bu da ərzişi pulu millə düşdü aşağı. Neçə dərsə düşdü aşağı. Birdən-birə nə bilim 30 min tümənlən yetişdi bir ara 60 min tümənə indi biraz gəlib aşağı. Yenə də mən fikirləm çox yaxında 55-56 min tümənin üstünə dolar çıxacaq. Bunun yanında əsmi fəqr və fəlakət çoxaldı. Bilirsiniz ki, bəzi şeylər ortaya çıxdı ki, qabaqca yox idi. Damlarda yatmaq, maşinlərdə yatmaq, qəbirlərdə yatmaq, bilmirəm, bəzi şeylər ki, bizim üçün bunları eşitməmişdik, görməmişdik. Və məsrəfin birdən-birə düşməsi, ki, geçən programımızda xıbəsi dedim ki, çox bayram qabağı, bütün tüçənçilərin arzusu bu idi ki, yaxşı satarıq, biraz bunu qazanarıq, amma o qədər məsrəf gəlib aşağı ki, artıq millət iqtisadi vəziyyət elədir. Bazı şəxslərin vəziyyəti elə, bəzi kariyerlər aylarda hüquq alamayıblar. Bunlar hamısı əl-ələ verdi o Məhsa xanımın ölümünlə birlikdə birdən-birə şeydə bir qeynəşmə başladı. Elə bir ki, bir hani bir qaplamada su qeynəməyə başladı. 100 dərəcəyə gəldi, artıq qeynəyir su. Və bu birinci zadı bu oldu ki, Süleymanı. Mən əgər xahiş edəməyə fırsatınız varsa, bu il Urmiyyənin nümayəndəsinin məclisdə söhbətlərinə bu qulaq alsın. Bu il söhbət edeyim. Bu gün, yəni, cavan oğlan da çox da yaşlıdır, deyir. Deyir, niyə belə ikilik yaradırsınız? Niyə belə biz Azərbaycanları ikinci mərtəbəyə qoymuşuz? Axı, necə olub bayram qabağı meyvə? 10 min tümən olan meyvə Tehranda biz 15 min tümənə satılır. Necə olub hər şey Tehranda bir qiymətdir, biz Urmiyədə ayrı qiymətdir, Azərbaycanda ayrı qiymətdir. Biz Azərbaycanlıları siz nə hesablayırsınız? Hər şeyi bizə fərqli görürsünüz, hər şeyi bizə fərqli verirsiniz, hər şeyi bizə abartıcı verirsiniz. Biz artıq kafi də artıq, yetər artıq deyir, bəsdir artıq. Bu qədər zülm olmaz filan Bəhman. Yəni, bu hamısı bunu göstərdi ki, Süleymanım. O insicam ki, var idi hükumətin başında, o insicam bir-birinə dəyir. O insicam artıq yoxdur. Ona görə sökülmələr başlayıb. Necə corabın ipi qaçəndə sökülər gedər. Elə rejim sökülür, Süleymanım. Sökülməsinin də neçədən zatların biz nişanlılarını görürük. Bir, məsələn, İranda heç belə ummadığın adamlar birdən-birə dil açıblar. Məsələn, Mehdi Nəsiri. Mehdi Nəsiri Ay Xameneyinin nümayəndəsiydi Keyhanda. Ay Xameneyinin hər yerdə nümayəndəsiydi. Birdən-birə o dil açıb. Ağay Ziba Kəlam. Ağay Xameneyə qarşı buyurursunuz. Bəli, Xameneyə qarşı dil açıb. Deyirsən, deyirəm, baba, bir sabah kişi. Baxı, sən nədə oturmuşsan orada hər şey deyirsən, mən bilirəm. Hər şeyi mən əncam verirəm, hər şeyi mən bilirəm. Axı bizim keçəndə Ayı Zada qulaq asırım, Ziba Kəlamın bir söhbətinə
Hop Ziba Kelam bilirsiniz de bir sürü danışkanını işten atıp Ziba Kelam. Ziba Kelam bu rejimin has adamıydı. Ama tek evet. Ziba Kelam değil, neçe adamın da... Ziba Kelam Kürdistan'da rejimin nesiydi? Böyle indi diye katışakı. Biz inkılap eleyende harda demiştik ki inkılapın hedefi İsrail'i yer yüzünden silmek. Herman'da yapmıştı yani Zat'ta, Kürdistan'da. Evet. Orada Hizb-i Demokrat tuttu, bunu bıraktı. O hatta dediler ki sen casussan filansan böyle Hizb-i Demokrat. İtfakın o değil, değil. Biz inkılap eleyende harda dedik ki biz Amerika ile düşmançılığı eleyelim. Amerika bizim düşmanımızdı filan derman. Ama biz harda dedik. Sonra Carter zaten name yazdı Ay Hümeyni'ye. Bugün dünler Ay Mehdi'ye nesili değil. Deyir bunlar rabiteni biz harapladık deyir. Bu rabitenin haraplanması hava acın gidecek. Bak iktisadımız böyle olup. Ah Ay Süleymani bilirsiniz böyle ele bir vaziyette ki ben iktisatçıyım biraz iktisat meselesinde kuba elim daha açıktı. Ay Süleymani Türkiye'nin 1355'de 56'da Türkiye'nin deramet-i seranesi adam başına düşen milli gelir deramet-i seranesi İran'dan 37 derse daha azdır. İndi gelip oğlum Ay Süleymanım desem tercih edemez ediyorum. Elersiz yani. İndi gelip olup aşağı yukarı 3 beraber İran. Kore Cunubu olup 300 derse mesela siz bakın ki ben rakam da veririm size. Size Türkiye'nin bir ilde mesela buna diyorlar Tolit Nakhalesi Milli. Tolit Nakhalesi Milli bir il içerisinde bir memlekette Tolit olan kademat, kala falan bunların mecmuasının erzişini hesaplarlar. Ölenler o memlekette yaşayan insanların tedadına. Türkiye'nin ki 1.000 milyar doların biraz üstündedir. 1.100 milyar dolardı bir ilde. Yok mesela sizin ki 26 milyar dolardı Amerika'nın ki. Evet, Amerika. Mesela Çin'in ki 19.000 milyar dolardı. Ve ayrı memleketler böyle gelirdi. Japon, Alman falan Mehmet. İran'ın için ne kadar olsa yakçı. 370 milyar dolar. Ve ona göre yani mensup bu dişi eğer Mehsa'nın ölümüyle birdenbire memlekete eyal kalktı bunun iktisadi sebepleri var, içtimai sebepleri var. Fişar var, zulm var. Hayır, özleri de deyirdiler bir inkılabı kurusnekan. Yani ağaçların inkılabı. Yani, ama evet. Hala onlar deyen kimi o tufan dalgalı bir gele her ne yığa bura apara hala o tür gelmeyipti. Hala evet, bunun evet. Diyen bütün zatlar danışkahiler onlar ki cami şinası İran'da ders verirler cami şinası üzerinde tahkir edirler. Gözlüyle bir tufanı. Böyle bir tufan gözlenir. Ve bu tufan itibaren mence başlayıptı. Hardan başlayıp hem Peyami Ağa'yı Hamene'den ilbaşı hani Nowruz bayramında bilirsiniz Hamene'ye hemşe bir peyam gönderir. Peyami buydu ki mehare teberrum efzayişi tuğlit. Tuğlit çoxalsın. Neler tuğlit çoxalacak? Elə birinci günden belli oldu ki şuarlar artık havada kalır. Şu anlar havada kaldığı müddetçe Ay Süleymani Hamene'nin ubuhati yıkılır. Ubuhati düşer. O hani diğerler hani bizim kanun esasının 110. maddesi var. Modir ve müdebbir olmalıdır. Rehber. Ama bakırsan ki hayır, bunu hem müdürlüğü gelip hem müdebbirliği gelip. Bu hem müdirdi hem müdebbirdi. Bilirsiniz neden? Evet. O zatda bərəksinə, yəni İranı xaraba qoymaqda, evet. İran elbikdə, ondan sonra
ərazisini aradan aparmaq, suyun, mənabeyin, mənabey təbiisin, yeraltı, yerüstü kaynakların hamısını aradan aparmaq da müdir-i müdəbbir. Ali Süleymanı bu ilin başından, indi bu il hələ bir ay qutulmuyordu, bu il 30 gündür. Bu il fərvərdənin 30-udur. Bir ay geçib. Bir ay içərisində bir hadisələr başlayıb ki, görsədir ki, siz o dediğiniz tufan elə bir şey doğrudan başlayır. Elə bu gün sabahdır başladı. Niyə başlayır? Buna görə başlayır. Dediğiniz sərsəm deyir Xameneyi. Doğrudan da sərsəm deyir Xameneyi. Xameneyi bu neçə gündə 3-3 dəfə çıxış edir. Bir çıxışı dünən idi, bir çıxışı neçə gün bundan qabağıdır. Neçə gün bundan qabaq çıxış haqqında geçən həftə danışdıq. Dünən bir çıxışı var idi Ali Süleymanı. Və bu çıxışı görsədir ki, fişar altındadır. Və kişi kimi də gəlib deyənmir ki, qardaş, öpüb kənara qoyanmır. Deyənmir, artıq da mən eləyənmirəm, 82 yaşda, 3 yaşım var. Artıq mən eləyənmirəm, mən bu məsələni qabağa aparanmirəm. Dünən bir tədad danışını dəvət eləmişdir Ayı Xameneyinin beytinə. Ayı Xameneyindən qabaq danışırlar, bir iki dənə danışdılar. O da bəzi danışdılar. Allah sənin beytini xaraba qoysun. Ayı Xameneyindən qabaq bir iki üç dənə danışdılar. Çox cəlbedici. Bir qız danışır dedi ki, Ayı Xameneyi, rəhbərdir, mesela. Dedi, əgər biz o qanun əsasının 59-un bir maddəsini işə aparsaydıq, bəzi hadisələrdə referanduma başvursaydıq, məsələ bura çəkməzdi. Ayı Xameneyi inanc Süleymanı elə əsəbləşdi, elə narahat oldu ki, pərxaş buna dedi ki, millət nə bilir? Millet hardan bilir? Milletin məlumatı məgər var. Millet hardan təşxis edə bilər bir şeyin düz olduğunu? Elə hər şeyə ki, referandum olma eləmə olmaz. Heç bir nəfər orada yoxdur dursun desin kişi. Xameneyi, 82 yaşında qoca kişi. Sən, əvvələn ki, Xumeyninin bilirsiniz, məşhur bir sözü var. Yəni, biləxərə rəy millətdir, da millətin rəyi hər şeyin üstündədir, deyərdi. Zadın bir istilah, millətin verdiyi rəy. Ondan sonra, məgər 1358-dün fərvərdin ayı, millət referandumun nə anlama gəldiyini, məgər bilirdi getdi referanduma. Məgər Cumhuristanının nə olduğunu millət bilirdi ki, getdilər referanduma, öz dediğinizə görə %98 də həndir. Bəs o vaxt da referandum mətrəh dəyərdir. Necə oldu? Və necə oldu ki, nə sən öz məqamını gücləndirmək üçün ki, hani vilayət mutləqəni izaf elədilər, o vaxt dubarə referanduma getdi. Çünki sizin öz qudrətin güclənsin. Və indi ki, millət istir bəzi şeylərdə referanduma gedəsən və niyə qaçsan referandumdan sən? Məgər millətin... Eynən, bu, o zaman niyə gedirdin, indi niyə getmirsən? Məsələ nədir? İndi dərdin nədir? Niyə getmirsən? Niyə bu qədər vəhşət edirsən referandumla? Əgər millət bu məmləkətin sahibidir, əgər bu millət, yəni yaşayanlar, o ülkədə yaşayanlar bu məmləkətin sahibidir, sən orada niyə bu qədər qorxusan? Niyə bu qədər vəhşət edirsən? Referanduma getsin. Referandum mətrə elərlər bir şey. Elə bu çərçəb məsələsi, bu çadra məsələsi. Hələ rejim məsələsini qoy kənara. Deyək rejim məsələsi nələ ayrı məsələdir. Bu başörtü məsələsindir. Hecab-ı icbari deyirlər. Sən bunu niyə referanduma qoymuşsan? Qoy bir referanduma, bəlkə müsəlman məmləkətdir, bəlkə daha çox sayda insanlar deyərlər, xeyr, biz hecabımızı riayət edirik. Hecab-ı icbari də olmalıdır. Bəlkə də o rəy gətirir. Və sən niyə qorxusun, sən niyə vəkil edirsən? Ay Süleymanı, elə pərxaş elədi ki, o qızlar titrəməyə başladılar, o mətrəh edən danışçı qızlar ki, gəlmişdilər yanına filan. Əlbəttə, ayrı bəzi sərsəm sözlər də dedi ki, onların zaten görsədir ki, adam sad edəmir. Yəni, bir də bir şeydən qorxur ki, Ay Süleymanı, dünən üçün vəhşiyyəti yox idi.
en yakınları bile yavaş yavaş bundan zat edirlər de, uzaklaşırlar. Külümece. Bəli. O siyasette bir meşhur bir söz var. Siyasette utuzan adamı işe sövmez. Siyasette utuzan adamı işe sövmez. Khamenei de indi o noktaya yetişip ki artık ondan millet üz çövülür. Artık millet ona onu sevmemeye başlayır. Artık millet ona hatta əksul əməl göstərir. Hərəkətlərinə, danışıqlarına filan bəhmana. Və eynən bunu Xamenei'nin bu söhbətləri, mütəzad söhbətləri gəlir, münəkis olur məclisdə. Nəmayəndi məclisdən deyir ki, bir nəmayəndə, bir yer nəmayəndəsiydi, bir deyir, bizim vəzifəmiz rəhbərin mənliyyatını yerinə gətirmək. Yəni, bax, nəmayəndi məclisin çıxışına bax. Yani elə bir ki, milletin nümayəndəsi deyil de, Xamenei'nin nümayəndəsi durdu. Yani qətən o cürdü. Qətən o cürdü, ben dediğiniz kimi. Qətən o cürdü. Və bu arada da dövlət de çırıq düşüb. Dövlət ağayı reisi de çırıq düşüb. Hələ ağayı reisindir, yavaş yavaş vəzirləri dəyişməyə başlayır. Vəziri, bəzi vəzirlər gedir, bəzi vəzirlər gəlir. Və əcib Davay Süleymani. Ki, birisi dövlət mərdilər, əvvələ pesavatdırlar, nadandırlar. Yox, o cür demək ki, 6 kilo savadı var, o qədər bunun zadı vardı, o batırı necə daşar, bəli. O maşının batırısı qədim zaman o batırıların tökərdilər. Ondan o birdən o qədər maşının o zadı elektrik çox gələndə bu maşın başlarını daşıtmağa o asidik. İndi bunlar da o qədər savadlıdır. Bu savad güc gətirir, bunlar da daşırdır. Bu baxımdan Sədar Süleymani, rəisi, besavad insandır. Hamı bilir, hətta özü də bilir. Ki, vaqiyyətdir ki, o doğrudan bu məmləkətdə rəis, cumhur olacaq nə kapasitədədir, nə zərfiyyəti var. Bildiyi üçün gedir, vəzirlər seçir ki, elə özünə tay olsun. Bilirsiniz, heyəti vəzirən hamısı Danışqa İmam Sadıqdandırlar. İmam Sadıqdan seçilib tay başlar. Savadım evdə qalıbdır. Da, o keçəndə vəzir iqtisad deyir, ağay Xanduzi deyir ki, o xanım soruşur ki, qiymətlər belə oldu, belə oldu, belə oldu, vəziyyət budur filan. Deyir, bu mozunu sonra danışaq, ayrı vaxt danışaq. Mən bunun cavabını mütalə edib deyəcəm sizə. Yəni, bəllidir ki, o. Yani hesabım evde kalıp da hemen elime hem diyeceğim. Vezir, vezire bile ne bileyim Avrupa'da da olsa da vezir hiç bir saat içinde kalanmaz. Hele o gün geri istifa ediyor. Ve yine bir ayrı bir mesele ki İran'da Ayet Süleyman'ın vağen narahat olur hamımız. İnsan bazı muka inanın ki ben geceler yukudan daşlanırım. Bu kız uşaqlarımızın məktəblərdə, mədrəsədə zəhərlənməsi. Kız uşaqlarının, belə bu uşaqların, axı bunlar niyə gərək zəhərlənə? Amma necə olub bu məmləkətdə siz? Axı sizin iddiaz bu idi ki, biz əmniyyəti təmin eləmişik. Misal verirdiniz, Əraqda əmniyyət yoxdur, Afganistanda əmniyyət yoxdur, Suriyada əmniyyət yoxdur. Dünya Türkiyədə əmniyyət yoxdur, dünyanın heç birində əmniyyət yoxdur. Bizim ölkədə əmniyyət var. Axı, baba, utanmısınız siz? Azər ayının 9-undan başlayıb o bəlnamə. Ay Süleymani, minlərcə uşaq nəyə zəhərlənir? Hələ bəllidir bunun sonrası nə oldu? Mənim zaten demirlər ki, ayı düşdür. O baxıb, yox, əvvəl dedilər, bu oyundur. Uşaqlar birbirlərindən oyun oynayırlar. Yəni, şuxluq edirlər uşaqlar birbirlərindən. Zərafət edirlər. Şuxluq edirlər. Şeytanət edirlər. Bunun neçə dəfə? Vəzir əcaibdir belə, vəzir behdaşdır məmləkət. Deyir, yox, bu ciddi bir məsələ deyil, bunu geçən həftə deyib, bax. Yəni, bu ciddi bir məsələ deyil. Yəni, insan utanar, yəni bir vəzir, vəziri behdaş. Ki, sən yəni insanların sağlığını, səlamətliyini düşünəsən, gələsən, deyəsən ki, bunlar uşaqlar bir-birlərinin zərafət edirlər, oyun oynayırlar. Bir-birlərinə hani şeytanət edirlər. Yoxsa ciddi bir məsələ yoxdur. Bütün şəhərlərdə, Ay Süleymani, Ərdəbildə, Urmiyədə, Tehranda, nə bilim, hər yerdə, yəni bilməm, bir yerlərdə təhkib elərsiniz.
Yani peş peşe. Yüzlerce medresede ve məxsusən kız uçakları. Bunların bilmem bu kız uçakları ile ne düşmançlıkları vardı. Bazen zihniyetlerinde bu vardı ki hani eyni Afganistan'da taliblerin gördüğü Taliban rejiminin gördüğü işleri bunlar kopya edip İran'da mı icra edersin? Aya İran bunu tahammül eder mi? Kabul eder mi? Axı biraz da bir hani vicdan meselesidir. Kız uşağının mektebe gelir ve görünen o ki belki de bunların bir hedef budur ki İran'ın içinde olan iqtisadi buhranından, siyasi buhranından efkar umumunu münharif eləsinler aynı yerlere. Həm siyaset xaricinde məsələn Azərbaycan Cumhuriyeti ilə o mərzi məsələlərdə siyasi məsələlərə münharif edirlər və ya uşaqların zəhərlənməsinə mətuf eləsinler ki beslənən millet o içeride olan hadiselerden ne olsun uzaklaşsın. Yani içeride olan hadiseler yattan çıksın. Bəli, bağlıyeten budur ki yattan çıkacak bir hadise Zərəvi Süleyman. Siz bak bu bir tane hadise geçip bak bu yine Ali Xameneyi dünya söhbətlerinin bir yerinde deyir ki o şura ki biz təşkil etmişdik şurayı 3 nəfərə. Şura 3 nəfərə ki rüəsai quva deyirlər de bəsdilər. Kuvve-i Mubadine, Büçeriye, Kazaiye. Bunların bir şurası vardı. Təşkil verilmişti. Bunlar yani büyük, mühim iqtisadi meseleleri bu şura təyin edirdi. Bilirsiniz, bu şuranın bir zadı bu oldu ki, nəftin qiyməti, benzinin qiyməti elədi bir də müştərabər. Geçen bir... Neyler eləyiblər, bəni cürətləri... Yox, Ustaz Ayıq Ruhani geldi, dedi ki, mən cümə günü səhər cavaba qadar oldum. Bu kıymetlerin yükselmesine halbuki özü şura değil. İndi deyirlər ki gene de zat edibdiler, bahalaşıbdı. Ama cürətleri yoxdur, o cür xəbərləri içi gəlir. Yani, bu da ki, Xameneyi deyir artık o şura hədəfinə çatmadı. O şura artık eləyənmədi işleri qabağa aparsın ama şura bir işi qabağa aparır. Şura millətə aid olan malları, sərbəti yema oğullama, taraj eləməyə imkan yarandı. Yani o şura biz 7 nəfər təyin elədi ki dövlətin malı olan o malları vesilə xüsusiləşdirsinlər. Kimə özdə heç kəs də onlardan soruşanmaz ki bunu niçəyə satdınız, niyə satdınız və nə hesabına satdınız. Bunlardan haqqı heç kəsin haqqı yox deyə bir sual. Bilirsiniz satmağa da bəli, Ayz Ümani bir daha... Sənət-i Muğanı ki vermişdilər Ağay Jaliyə, indi gətirib satırlar İsfahanlılara. Bəli, bəli. Çünki heç kəsin nəqli yoxdur soruşdur. Nəqli yapmışdılar, indi gətirib satırlar İsfahanlıya. Bəli, bəli, bəli. Bəli, calibdir ki, Ayz Ümani, geçəndə bir xanım, bilirsiniz ki, xəyyərin dediğimiz bir mədrəsə dikənlər var da İranda. Pulları var, imkanatları var, mədrəsə tikirlər. Xəyirlərin tikdiyi mədrəsələri belə satırlar. Bu bir satır, tikirlər, dövlətin ixtiyarını qoyurlar. Mədrəsədir də bunlar. Bunların hamısını, bunları da satırlar. Bunların hətta bir miqdar teydadını da bilirsiniz, ayı hətta da adilə verdilər bu mədrəsələrin. Hətta da adının xanımı gəldi, televizyonda dedi ki, bizim oğlumuz istedi, ulum insanı okusun. Bir tane Tehran'da düz yaxşı mədəsə tapamadık. Ona göre karar verdik ki, özümüz bir tane mədəsə açıq. Ki sonra o bir tane mədəsə, neçə mədəsə təbdil oldu. Və təbdil oldu bir tane axura besələ. Ki ağayı hətta dadır və sülaləsi gesin o axırda, yani otdasın. Xayiş edirəm, bunu biraz cəmbəndə edin. Ağay Qalibafında, əlbəttə Ağay Qalibafı bilirsən də, təzə adını bilirsən də zatda. Tehranda indi nə deyirlər? Nə deyirlər? Deyirlər Xalibaf. Əslində, Ağay Süleymanı, Qalibaf, əlbəttə bəllidir ki, Qalibaf bərnaməsudur ki, biləxərə, bir növ ilə reis cümhur seçilsin. İndi baxın ki, bəzi şualları
daha çox sevir və ya o millət o sualların peşində olduğu üçün bir dənə nala vırır, bir dənə mıxa vırır. Bir nala, bir mıxa. Məsələn, bu həm Ayı Xamenei'nin zadından çıxmasın, görürsən ki, bu hicab məsələsində bəli, biz bu hicab məsələsi müraat olunmalıdır və buna təzə qanunlar çıxardılmalıdır deyir, amma o tərəfdən deyir ki, bu günə qədər qabağa apardığımız siyasət bir nəticə verməyib. Gerek biz bazı şeyleri değiştirək. Bazı kanunları, hicab kanununu değiştirək. Ve görsen ki bir yerde hani biraz da millete yakın bazı söhbətler edilir ki, her iki tarafta otursun, hem iki sandalda otursun, hem Xamenei'nin kurduğu sandalda otursun, koyduğu sandalda. Hem de bir muğun millet, eğer zadırsan milletin koyduğu sendelde otursun. Hamıdan yedir, hamı mıhtan. Bəli, ona göre şeydir de mesela, mütezat söhbətler edilir. Həm qanunların mesela değişmesinden, şəraitin değişmesinden söhbət edilir. Həm de vurun kəsin basında deyirdi zaten o, qabaqçada zaten nizamiydi da, pastardı. Zaten vurun basarı o, məxsus onun bir siyaseti vardı. Siyaseti Qazanburi. O general danışıqda emin edilmiş bu hadisidir. Bəli. Bəli, bəli, indi ağay cadın da səfərin siz gördünüz də nədir Rob Pəhləvi, ağay Rıza Pəhləvinin cadın İsrailə. Bunun arxasında nələr var? Ay düşdür. Biri bəli. O hadisə ki, dedim, o Məhsadan sonra başladı, İranda bir isyan başladı. İranda cavanların zaten, yani biz cavanları, o Hana Aren, bunları xakistəri qrubu deyir. Bu xakistəri qrupda yavaş yavaş siyasətə qatılandan sonra Rıza Pəhləvi də dedi, artıq meydan hazırdır mənim. Çıxışlarımə, meydan hazırdır, mən özümü göstereyim. Her yana burnu sokur, her yana gelir. Yok, bunun birinci zadı bu idi ki, mən bəzi məşhur adamlar oluşub, məsələn, əvvəl bunları yaxınlaşırdı onlara, yaxınlaşdı onlarla hətta bir platform oluşturdular. Ay, Məsih xanım, Məsih Əli Necar və o ay, adi esim. Vahid İsmailiyun filan Bəhman və neçə nəfərlə də o vərzişqallar Kərimi filan bəzi vərzişqallarla bəzi hunərməndlərlə xanım Bunyadi filan bunların hamısını bir yerə yığdılar, 6 nəfərə bir təşkilat qurdular, bir platform qurdular, dedilər ki biz bu işi qabağa aparacaq, amma mən elə başdan da fikir edirdim ki Zadın hədəfi budur ki Rıza Pəhləvinin hədəfi budur ki, mətrəh olsun. Hər yerdə olur olsun, amma mətrəh olsun. Elə o istiqamətdə də hərəkət elədi. Əvvəl o bəllidir, bir dənə də mənşur çıxartdılar. Xanım Şirin İbadi də onlara hətta qatıldı. O Xanım Şirin İbadi hüquqdandı, siyasi insan dəyir, Nobel cayizəsini alıb. Xanım Əli Necad da elə bir dənə ruznamını qardı. Mütəxəssisdir ki, o platform ki yazılıbdı, o platformu Xanım Şirin İbadinin çox emalı qəlmə qələmindən ola bilər, bəli. Amma o Pəhləvəş bilirdi ki, o platform, yəni o mənşur ki, adını da qoymuşdur, Məhsa, mənşur Məhsa, o bir yerə çatmayacaq. Zaten mənşur da bir yerə çatmadı və yavaş-yavaş ondan qopmalar oldu. İndi fikirləm, əmələn Xanım Əli Necad və Ağa İsmail Yunzat bundan uzaqlaşıblar bu mənşurdan. Və xanım Şirin İbadi zaten başta dedi ki, dedim, mən yoxam bu işlərdə. Mən o tweet neçə qurubdu, deyir ki, bəzi işlərə bunlar məni qoymurlar. Bəli, təbiidir. Ay Rıza Pəhləvi də fırsat bu fırsat. Yəni, fikirləşir ki, bunlar ələyğin tutub və bunun da havadarları bətər sinə vururlar. Bunlar bunun qabağında mane idi, ondan sonra çox Rıza Pəhləvi huşməndana iş görür, ondan sonra sabitlər, kəlaşilər, hüccət kəlaşı zat. Bəli, bəli. Bunlar buzxuda yatıbdılar. Bəli,
Bu belli de yatıblar Süleymani. Belli de hedef budur ki ayı Rıza Pəhləvini kabahat edilir. Rıza Pəhləvi bazı tanınmış insanlarla yakınlaşır. Onlardan faydalanır. Onları vesile neyleyir? Öz səhvinə çekir. Bazı onları kabul edilir. Bazı da kabul edilmirlər. Yavaş yavaş onlardan uzaklaşır. Bu sefer dediğiniz kimi kəllaşçıların, hökumət kəllaşçıları onların yanına yaxınlaşır, bəllidir yani bu səltənətdə bir insandır. Gəl ki, Cumhuriyyətdə zaten danışır, ama bağıyət budur ki, səltənətdə bir adamdır. Və bu arada Ay Süleymani, Avrupada da, həm Kanada'da, həm Avrupada da, xoş, bəllidir ki, rejimə qarşı bəzi həmlələr başladı, həm Avrupalılar tərəfindən, həm Avrupada yaşayan İranlılar tərəfindən. Yarın çoxu siz bilirsiniz de bu xaricde yaşayan zat bunu bizi inkar eləməli deyil ki bunun yarısından çoxu o Şahın Savaş'ın o qolçomaqları idi ki bunlar gəlibdirlər xaricdən. Bəli. Doğdular, büyüyübdülər, həm Avrupa, həm Amerika, həm məsələn Los Angeles'in ən böyük sərmayədarları o savaşçılar ondan sonra zatlardır ki, gəlibdülər buradadırlar. Bunlar yəni, bunun nəyi vardı xaricdədir, daxildə nəyi vardı, heç zadı yoxdur. Bax, Ay Süleymani, məsələn, bu qədər sadə aşağı indirməməliyik. Bax, o birinci nəsrdəki dediğiniz o savaşçılar, vəzirlər, vəkillər, savaşçılar, onlar ki, İrandan pul qaçırdılar, onlar hamısı birinci nəsr. Ya ölüblər, ya çok kocalıplar veya kuşegir olublar. Onların ailesi çıkardı. Onların təsiri odur. Bunlar heç. Bunlar öz yerinde. Dürenleri bir tane zat götürübdü. Bir zəncir götürübdü. O divar-ı nutbədə, o İsrail'de özün bağlayıbdı zada. Nə mənədi? O divar-ı nutbəyə. Dəxil düşüb ora. Əbəlfəzdən keçib zada. O divar-ı nutbiyə indi özün bağlayıbdır. Siz fikir edirsiniz bunun dalında, arxasında nə zat vardı? Bu zadı açacaq, bu Həzrəti Musa onun zadında nə mənədir, icabət eləyəcək ya yox? Əbəlfəzdən zatdan keçib, Yahudiyə pənahənd olubdur. Ay Süleymani, ayıq, indi Rıza Pəhləvinin şəraiti elədi ki, şeytanın əndə həmkarlığı edə bilər. Çünkü bir tane hedefi var. Hedefi budur ki, bir istilah babasından miras kalan o tacı taxtı tekrar ele geçirsin. Ve bilirsiniz, qanun, öz qanununa göre, bizim qanunumuza göre der, öz qanununa göre de İranın şahı dindi. Ve İranın şahı olduğu için çok tabiidir ki, bütün herkesine, hatta bilirsiniz, onun babası hiçbir zaman cesaret edip İsrail'e gitmedi. Ama İsrail'e de gedir. Dedim, mesela o fırsatdan faydalandı. Elə Avrupa'da bu cəbb ki yaranıb ve elbette bu cəbbin yaranmasında Cumhur İslamının özünün de əli var. Cumhur İslamı bak dediğim ve sizin danıştığımızda deyirdim ki Qubbe-i Qazayı'ya təslim tutup dubara adamların edamında gelsin, xiyabanlarda adamları edam eləsin. Yani bir vəhşət yaratmaq. Yani bir korku saçmak. Bunların hamısının hedefi. Bu da çok tabii de Avrupalılar. Sizin dediğiniz kızınız da təsir altında kalır. Avrupalılar da təsir altında kalır. İndi London'da bir nöfer vardı ki bir ruznamına kadar. Seyyid Nemen adında bu 50 günü yaxındı ki etisabı qazı edildi. İllə de diyerek biz parpaslardan özü quruay teröristi tanına. Bu indikadan nömayında məclisi İngilistan'da Bilaxara dövlətdən istəyib ki, siz tanıyın sipahi bastalarını bu olmanı. Əlbəttə, Xoncu Amerikada bu dərxastı yazdı, göndərdi. Şərait də Rıza Pəhləvinin mətrəh olmasına, özünün mətrəh eləməsinə amadədir. Bəs mən əvvəlin Rıza Pəhləvi, əvvəl gəldi konferansı Berlinə. Konferansı Berlində o bəllidir konferansda iştirak edənlər. Dövlət adamlarıydı. Bu böyük salonda iştirak eləmədi. Bu böyük salonda hiç qoymadılar.
Amma yaxınında kəndə salonlar vardı, orada müsahibin mətbuatı qoydu, orada ruznamı nəqallarla danışdı, orada bəzi ikili irtibatlar qurdu. Yəni, mesələ özünü məsləh eləmək üçün əlindən gələn bütün fəaliyyətləri həm tək özü də deyil, anası da bu məsələyə indi qatılıb və eyni zamanda xanımı da bu məsələyə qatılıb. Xanımı iş siyasi deyil, xanımı iş bilmir nəyin nəsidir, amma onu da qatıb. Ya, Qarakaya'da bostan uzanır da, hamı qatır. İndi bunun Avrupa'da Aysun İmani, Avrupa'da xub, İttihadi Avrupa'nın da məclisində danışdı. İttihadi Avrupa'nın məclisində, Şurayı Avrupa'da danışdı. Bir neçə dənə Avrupalılarla ilişki qurmağa, rabitə qurmağa çalışdı. Və bu arada da İsrail məsələsi. İsrail niyə əhəmiyyəti var və niyə indi? Çünki İsrail mənbələri ay düşdür. Çox məsələ əhəmiyyətli iş budur ki, bəhailərin cadına getməyi. Bəli, məsələn, o həm də o müqəddəs yerlər. Xoq, bu istir məsələ, hani bütün yaşayan, İranda yaşayan qrupların əqəlliyyətləri, məzhəbi qrupların hamısının biləxədə ürəyini ələ geçirsin, ələ gətirsin. Və ona görə də mən heç müxalif də deyirəm ora gedib getməməsinə. Ha, o özü bilə. Paradoks var bizim zatda. Berenda Şifir bir dənə duştura tezi yazır. Mərzhay bərabəri o bərabəri. Bəli. O qardaşlıq sərhəddi və bərabərlik. Yəni, çox biz demədik ki, sən tezi duşturu, sən Güney Azərbaycana həsr edəcəksən. Bəli. Nədir olur? Biz əvamil səhyonist olduq. İndi sən gedib zəncir götürüb o divarı nutbiyə bir dənə də o zat papaqlardan o balaca o kəlliyə beyni saxlamağa, yəni beynin sənin icarədədir də. Burada ki bu papağı qoyur, sən beynin icarədədir. Nədir olur? İndi zat ay səltənət tələb sənin rəhbərin, liderin gedir ora, qəbahəti olmur. Amma Berend Şifer bir dənə kitab yazmaqla Güney Azərbaycanı zad elədi. Nə mənədir? Quzeyə mülhəq elədi. Ondan bunlar bunlar təcziyə oldu. Ondan sonra biz təcziyə tələb olduq. Əvamili səhyonist olduq. Amma ələnən vəziri ittilatı zat bunun boynuna bir dənə zəncir bağlayıb əlində tutub gəzdirir. Ondan sonra o tulanı necə gəzdirərlər, zadı da Rıza Pəhləvini də o cür gəzdirir. Bu, Ay Süleymanı, axı bilirsiniz yədi, bu məsələyə biraz da ayrı gözdən baxmaq lazım. Rıza Pəhləvi bir şəxs idi. Rıza Pəhləvinin nə muğiyyət siyasisi var, nə rəhbəri, bir rəhbər zad da deyil, lider də deyil, bir heç bir siyasının da lideri deyil. Bir şəxs idi, gedib nə bilim orada, hər nə iş görmək azaddır, bütün insanlar azaddırlar ki, hər iş görsünlər. Məsələ buradadır ki, bunu lider görənlərdədir məsələ qəbahət. Ki, bunu lider göstərirlər, lider göstərməyə çalışırlar. Bunun özünün şəxsi məsələsi isə şəxsi adamdır, gedib İsrailə ziyarət edir filan. Amma indi niyə ziyarət edir? İndi ki, dedim geçən programda biz üstündə durduq. İran Azərbaycana məsələ göz dağıstır versin. Hətta bəzən muşəklərin görsədir, bəzən təyyarələr. Bunlar Azərbaycan cümhuriyyətinə cümhuriyyə cəli deyirlər. Bəllidir. Çünki orada məsələn İsrailin Cümhur İslamının Azərbaycan Cümhuriyyətindən istədiyi birinci məsələ buradadır ki, sən niyə İsraillə siyasi irtibat qurmusən? Bunlar da deyir. Ay düşdür, bunlar da deyir. Bu səltənət tələblər də deyir. Bəli, cəlib ki, Ay Süleymanı, həm də o da bir tərəfdən deyirlər, siz niyə ilişki qurmusunuz, amma o tərəfdən Vəliyyət Rıza Pəhləvi gedir İsrailə. Hələ bir ayrı bir hadisə var, Ay Süleymanı. Ay düşdü. Bəli, bir ayrı bir hadisə də bugün gəlişdi, bugün ki, bugün söhbətidir. İsrail, Üzbəkistanda da bir elçilik açır. Türkmenistan'da başlıyor. İşte bak. Eşkabat'ta da. Xeyr, İran mərzinə 25 kilometre var.
Elə o Eşqabat 25 və 3. Orada bir əclığa açır və müqəddəmat hər şey fərahamdır. Yəni, belə görsəniz ki... Paytaxtıdır, Türkmenistanın paytaxtıdır Eşqabat. Türkmenistanın paytaxtı Eşqabat yeri oladı. Hə. Elə paytaxtıda sifarət olar da. Bəli. Halı mənzur, yəni bunlar hamısı görsədir ki, İsrail məntəqədə fəal olur. İsrailin məntəqədə fəal olması... Yəni, İranı mühasirə eləyir. Bəli, təbiidir. İranı mühasirə elədiyi üçün, İranın ətrafında yerləşdiyi üçün, hətta biliriz Körfəzdə də Xəlici Fars deyirlər, o Körfəz, Körfəzdə də... Bəli, orada da bilirsiniz ki, bütün o şeyhlərlə zaten rabitəsi İsrailin düzəlibdir, yaxşıləşibdir filan. Bunların hamısı göstərir ki, Nizam Pəhləvinin hər şeyi hesab ilə qabağa gedir. Yəni, ehsasatla qabağa gedir. Siyasi bir hərəkətdir. Bu siyasi hərəkəti də istir besinə neyləsin, faydalansın, bəhrəmənd olsun. İndi qoy mən sizə bir söz deyim. Siz fikir eləmişsiniz, bayaqları danışdıq ki, bəzi qruplar vardı. Sıra xamuş gəlir, bunlardan da artıq imkanatları var, bunlardan da artıq. Sonra ama onlar çox belə hissiyata qatılmır. Siz fikirləşmirsiniz ki, Avropa və həmçinin elə İsrail bunu bir əllərində bəlgə kimi tutub, bunu göstərib ayrı bir çayqozun buna qoyalar. Vallahi Süleyman, siyasette her şey mümkün. Her zat olabilir. Bu inki dost, sabah düşman olar. Bu inki düşman, sabah dost olar. Churchill'in sözü var. Bizim ne ebedi dostumuz var, ne ebedi düşmanımız. Siyasette dostluklarla düşmanlık ezeli ve ebedi değil. Ebedi değil. Yani bir anda bakarsan ki, senin dünenki düşmanın bugün dostun olur. Bu inki de dostun, sabah düşmanın olur. Ona görə Ayrı Rıza Pəhləvinin kimlər tərəfindən kullanılır, kimlərə faydası olacaq. Əlbəttə, mən şəxsən buna inanıram ki, əgər rejimi Cumhuriyyət İslamı istəsə bir gün yıxılsa, yıxılmaq üzərə isə, məncə belə fikirlərəm ki, mallalar arzusu budur ki, yenə elə rejimi o əllərinin aldığı adamları da versinlər. Yəni, şahçilərə bıraxsınlar. Niyə şahçilərə bıraxsınlar? Çünki şahçilər onlarla həmkarlığı edə bilər. Onlar öz əmniyyətlərini şahçilərdə görürlər. Ayrı qruplarda görmürlər. Və ona görə mallaların onlara bir yaxınlıqları var. Elə indi də görünür və ayəndə də ola bilər. Yəni, şah. Və amma siz o dediğiniz məsələyə də deyinir. Yəni, bəllidir, sabahkilər biləqələr qan qusturub millətə. Millete bu heç kəs yadından çıxmayıb. Şah zamanı millete başlarına nə bələ, məxsusən Azərbaycanlıları. Azərbaycanlıların başına oidlər açıblar, sabahkilər. Amma dediğim kimi, onlar indi ikinci nəslədir, siyasətdə Süleymanı. Bir de yaddan çıxma var. Siyasətdə bəzi şeylər yaddan çıxar. Bəzi cinayətlər də yaddan çıxar. Əgər təbliğat dolar əlində olsa, o təbliğatı faydalanırlar və o təbliğatının bəzi şeyləri silərlər. Bəzi gördükləri, o bəddaxlıqları, o şeyləri də silib süpürərlər. Onu qərəni ağ göstərirlər, ağı da qərə göstərirlər. Normaldır bu siyasətdə, mütəəssifanə, həmişə belə də olubdur. İndi uzun sözün qısası İran haqqı. İran qeynir, Süleyman. İran qeynir, İran iqtisadi vəziyyəti. Gündən günə pisləşir. İran gəlib artıq elə bir nöqtəyə yetişib ki, ya rejim çökəcək, ya rejim taktiyini dəyişdirəcək. Yəni, həm stratejisini dəyişdirəcək, həm taktiyini dəyişdirəcək. Artıq o nöqtədədir. Hey deyirlər, dedim Ay Mehdi Nəsiri ki, biləxərə Ay Xamenei'nin həməkarəsiydi hər yerdə. Dünən deyicək, biz Navacın belə idamə edirək. Navacın Amerika ilə düşmənçilik qabağı aparaq. Ama biz bu Bərcan məsələsini nə istəyirik? Bizim Bərcanımızda, dünən məsqələyə üçün deyirdi, əlxub bəllidir ki, Xameneyini məsqələ edir. Əlbədə Xameneyi rəsmən dedi, qədər besavad adamsan, nadan adamsan,
Çəkiyə də sən bilmirsən Eysad. Deyirək, məkə olar ki, sən oyun oynuruq. Bir yerdə müzakirə edəsən, amma deyirsən, mən müstəqim Amerika ilə müzakirə edə bilərəm. O da gedə o bursa oteldə oturar, sən bu oteldə oturasan. Sən bu oteldə söhbətləri bir nəfər vəsilə, bir nəfər miyangi gətirə, vasitə bu söhbətləri aparar Amerikalılərə, Amerikalılardan danışdıqlarını sənə dinə vasitəyir. Qədəşə də özün müstəqim danış da, gör dərdin nədir, hər şey müstəqimdir. Və demək deyir ki, bax, bu oyuncaqdır. Artıq gəldik biz mütəəssifanə oyuncaq olduq. Bizlə oynayırlar artıq. Yəni biz bu rejim ayaqda duranmaz bu bu şeylərlə, bu şəraitlə. Və artıq sökülür ay Süleymanı, yuxarıdan sökülür. Sökülməsə, heç sökülməsə, heç mən fikir edəmirəm ki, qızlarımız, xanımlar bu qədər cəsarətlə baş örtülərini başdan çıxarsınlar. Və ya düzdür, sökülməsə də millət biraz bu hakimiyyətə dirənib ki. Xo, bu da düzdür, dirənmə sökülmə səbəb olar da. Çünki dirənir, millət vəxşi dirənir, o yuxarıda oturanlar baxırlar ki, xop, olmur da qabağac etmir, taktik değiştirirler, ağız değiştirirler, söz değiştirirler. Çünki baxırlar bir dəxilə, məcburdur bu milləti idarə eləsin, bu millətlə yaxınlıqları var və bu millətlə bir dəxilə bu yaxınlığı qabağa aparmaq üçün gerek neyiniyə? Gerek binəbinə bu millətlə bir dəxilə sözdəc olmasa bir olurlar. Və bu sözdə bir olmaq istər istəməz yuxarıda bir sökülməyə, dağılmağa səbəb olur. Və bu dağılma sökülmə ki, rejimi qorxuya, məhşətə salıb. Və bu məhşətlə gündən günə Ay Süleymanı artır. Hətta dediğim kimi, məsələn, dünən gün ay nəsiri, bu gün gəlir deyək, qədər şinavacın oyunu oynuyoruz. Kiminlə oyunu oynuyoruz? Dərdiz nədir? Ne inirik yani? Yani ne inirik? Bir bərcəm olmayınca, bak Ay Süleymanı, neçə milyon milyard dolar biz bu neçə ildə zərər edirik. Neçə milyard dolar. Axı bir məmlikətdə ki, bu qədər beçarçılıq, bu qədər fəlakət, bu qədər təbərrüm, bu qədər iqtisadi boğran ola, sən yer altında qalıb, çıxardıb satanmısın. Və ya satdığında pulu alanmısın. Kimlə oynayırıq? Navacın oyunu oynayırıq. Bunların hamısını artıq millət dilə gətirir və bunun da yine, sökülmanın bir nöqtəsində sizə deyim, Ay Süleyman. Ay Şəmxanı bilirsiniz ki, Ay Şəmxanı biləxələ Xameneynin Şuray Ali Əmniyyəti Millidə nəmayəndəsidir. Reis Şuray Ali Əmniyyəti Millidə. Birdən-bir onun pətəsi sua düşdü. Birdən-birə açıqladılar ki, uşaqları Hüseyin Şəmxani oğlu Ay Süleymanı gündə həftədə, ayda də ya gündə neçə milyon dolar fəqət nəf satışından cibinə qoyur. Əlbəttə, bilirsən bunu niyə zat edirlər? İstəmirlər bunların müqabilində bir adam olsun ki, qudrətli olsun. Şəmxani də yavaş-yavaş hakimiyyətin zatında labiləri vardı, ondan sonra evet. Özünə yargiri edir və onu bərayın ki, təzif eləsinlər, bu işi görürlər. Niyə həssas müzakirələrə Şəmxanını göndərir? Bəli. Bəli, itfam bu da sökülməni görsəndir. Ki, o birisilər deyir və bizə hani? Bir də bu Ay Süleymanı, bax ki, iqtisadi vəziyyət xərab olur. O paylaşma ki var, bölüşmə ki var idi, paylaşma ki var idi. O azalır. O azalanda da ne deyirlər? Bunlar bir-birinin canına düşürlər. Dəramət azalır. Qabaqca pul var idi, hamı girdi, əkəsində məsələsi yox idi. Biri Niyavəranda villa düzəldirdi, biri bilmirəm Dəmavəndə villa düzəldirdi, biri Tehranın ayrı quşasında villa düzəldirdi, Şumalda, Muvalda. Milyarlar pul oyuz buyuz. Orada hiç mesele çok da ama şimdi vermişim kurtardı her halde. Çok sağ olun. Sağ olun. Bağıştınız. Hata fişir.
Allah amanında, aziz hürmetli izleyenler. Sağ olun. Gelen görüşlere kadar Allah amanında.